Nədir burada? Baxırıq. Tək ədədlərdə nə olur? Qalıq bir qayıdır. Düzdür? Cüt ədədlərdə isə qalıq sıfır qayıdır. Mən bütün ədədlərin, eşidirsiniz Əmrağan? Bəli. Mən bütün ədədlərdə cəmləyirəm. Amma nəyi? Qalığı. Cüt ədəd olanda count-un qiyməti dəyişmir. Çünki sıfırı nəyin üstünə gəlləmsə gəlir, sıfır elə həmən o qiymət dəyişməyəcək. Doğrudur. Bəli. Doğrudur. Ona görə cüt ədədlərə gələndə 0, 0, 0 əlavə eləyəcək. Düzdür? Okey. Amma tək ədədlərə gələndə nə eləyəcək? 1 əlavə eləyəcək. Ona görə də mən nə eləyəcəm? Beləliklə bu alqoritm vasitəsilə tək ədədlərinin sayını nə eləyə bilirəm? Proqramda tapa bilirəm. Başa düşdünüz buradakı ilgəyi? Başa düştüm. Aydındır? Okey. Demək Aynen. belə. İndi bir şey deyəcəm uşaqlar. Mən pseudo kodlara keçmək istəyirəm. Hansı ki, bu alqoritmlər haqqında geniş məlumat vermək istəyirəm. Biz elə birbaşa koda başladıq. Alqoritmlər qaldı. 1.40 dəqiqəni sırf buna həsr eləmək istəyirəm. Gələn dərsimizdə bugünə qədər elədiyimiz alqoritmlər var. O alqoritmlərin blok sxemlə həllərini yazmağınızı istəyirəm. Amma belə deyim də, blok sxemlə niyə blok sxemlə? Çünki biz proqram yazırıq bəzən, amma alqoritmin nə olduğunu anlamırıq və blok sxemləri əsas anlamırıq. Bu da bizə sabahları böyük proyektlərdə çox böyük problem çıxardacaq. Ekranı start eləyirəm. Şey eləyirəm. Keçirəm. Masa üstünə. Bir dənə deməli açıram nəyi? Açıram. Açıram. Drive. Ion. Drive Ion olmaya da bilər, amma Drive Ion seçməyimin səbəbi budur ki, belə deyim də, rahat işləməsi. Start eləyirəm. Start eləyəndə məndən Google Drive-a belə deyim də, izin istəyir. Mən də deyirəm, boş bir dənə diaqram yarat. Create eləyirəm. Və buna ad verirəm ki, Java algoritm. Enter vururam. Açılır. İndi ne eləyəcəm? Buradan da Google Drive-ı seçirəm də bu arada. Bunu komputerin yaddaşına da vura bilərəm. Bu problem deyil. Ümumiyyətlə gəlin görək alqoritm nədir. Mən bunu sadə formada Wikipedia'dan alqoritm nədirin göndərirəm sizə. Amma özünüz də mütləq oxuyun. Proqram yazarkən də bu qaydalara əməl etməyimiz lazımdır. Deməli, alqoritm nədir? Gəl bundan da aşağı. Ümumiyyətlə alqoritm haqqında məlumat olan var mı? Məlumat yox. Hayır, hayır, yok. Səmrəxan sizin? Hayır. Alqoritm nə? Alqoritm məsələnin hər hansı bir məsələ və yaxud da problemin həllini aparan doğru addımlar çoxluğudur. Yəni biz proqram həll eləyəndə əslində ilk olaraq o proqrama bir dənə alqoritm qururuq və o alqoritm üzərindən məsələmizi həll eləməyə başlayırıq. Yəni biz əgər məsələnin alqoritmini biliriksə, o məsələni kodlamaq çox asandır. Çox, çox asandır. Yəni biz bu təkcə proqram yazmağa aid deyil, eyni zamanda işlərimizi, hər hansı bir belə deyim də, gündəlik həyatımızda olan məsələləri həll etmək üçün də, problemləri, işləri həll etmək üçün də nə eləyə bilərik? Tətbiq eləyə edəcəyimiz addımlar çoxluğudur. Misal üçün, mən əgər mağazaya düşüb mağazadan çörək almaq istəyirəmsə, mağazaya gedib mağazadan çörək alma alqoritmim bu cür olmalıdır ki, ayağa qalx, qapını aç, lifti çağır, düş aşağı, aşağı düşdükdən sonra min marşruta, mağazaya get, mağazanın qarşısında düş, mağazaya gir, bax gör çörək varmı, çörək varsa çörək al, ödənişi elə və geriyə qayıt. Geriyə qayıtmaq da nədir? Yenidən marşruta min, gəl evin qarşısında düş, lifti çağır, liftə min, liftdən düş, qapını aç, evə daxil ol, qapını bağla və çörəyi ye. Aydındır. Bu mənim nədir? Bir dənə çörək almaq üçün gedib gəlməyimin addımlar çoxluğudur. Buna alqoritm deyirik. Məsələnin həllinə aparan doğru addımlar çoxluğu və yaxud da doğru və optimal addımlar çoxluğu. Alqoritm budur. Okeymi? Nə üçün bu bizə lazımdır? Sabahları böyük proyektlər işləyəndə biz ilk olaraq onun xəritəsini cızmalıyıq. Yəni roadmap-ını hazırlamalıyıq, yol xəritəsini. Yol xəritəsini hazırlayandan sonra onu kodlamaq çox-çox asan olacaq. Aydındır? Deməli, nə edirik? Alqoritmin də 5 xassəsi var. Əslində 4 xassəsi var, amma içərisində 5 deyə bilərik də. 4 əsas xassəsi var.
Bu xassələrdən biri, deməli, diskretlik xassəsidir. Baxın, bunu mütləq oxuyarsınız. Oldu mu? Bu göndərdiyim linki mütləq oxuyun. Diskretlik xassəsidir. Diskretlik xassəsi nədir? Alqoritmdir. Sonlu və sadə addımlardan ibarət olmalıdır və hər bir addımları və yaxud da hər bir bunlar var arada bu sadə addımlar prosedurlar adlanır. Alqoritm sonlu və sadə addımlardan ibarət olmalıdır və hər bir addımı yerinə yetirmək üçün sonlu zaman fasiləsinə ehtiyac var. Yəni sonlu zamana ehtiyac var. Bu nə deməkdir? Mən çörək almaq üçün bayaq alqoritm qoydum. Qapını aç, qapını açdıqdan sonra lifti çağır, lifti çağırdıqdan sonra marşruta min, marşruta mindikdən marşrutdan düş, mağazaya git, çörəyin olub olmadığını yoxla, çörək varsa alış-veriş et, çörək al, marşruta min, lifti çağır, liftdən düş, evə gəl. Baxın, bu mənim addımlarımdır. Sonlu sayda diskretlik xassəsi nədir? Deyir, kiçik-kiçik addımlara bölməlisən. Bir. İkinci isə hər bir addım üçün müəyyən zaman, məsəl üçün 1 saniyə, 3 saniyə, 5 saniyə şəklində nə olmalıdır? Addımlar çoxluğu olmalıdır. Yəni hər bir addım üçün müəyyən bir zaman fasiləsinə ehtiyac olmalıdır. Aydındır? Okeydir. Sonra alqoritm ikinci müəyyənlik xassəsi. Müəyyənlik xassəsi nədir? Yəni bir şey deyim, mən bir proqram düzəldirəmsə, mən o proqramı kiçik-kiçik addımları, indi sizin işlədiyiniz tapşırıqlar var, bunlar çox asandır da. İndi gəlin sizə deyək, çox basit bir şey, ən sadə proqramlaşdırma tasklarından biri. Çat düzəldəcəksiniz. Və yaxud da mən sizə bir şey deyim. Hal-hazırda siz əslində, məsəl üçün, sual-cavab oyunu düzəldəcək səviyyədəsiniz. İndi mən sizə deyim. Sual-cavab oyunu düzəldəcəksiniz. Hardan başlayacaqsınız məsələyə? Deyə bilərsiniz bunu alqoritmini. Kodlamaya başlayacaqsınız da birinci, düzdür. Amma əslində kodlamadan qabaq birinci addımları bölmək lazımdır ki, mən proqramı neçə hissəyə böləcəm və bu hissələr nə iş görəcək? Okey? İkinci xassəmiz müəyyənlik xassəsidir. Müəyyənlik xassəsi nədir? Deyir ki, hansı kompüterdə işləməsindən asılı olmayaraq alqoritm bir qiymətli olaraq cavab qaytarmalıdır. Yəni bu nə deməkdir? Tutaq ki, mən A üstəgəl B-nin alqoritmini yazmışam. Okey? Yəni 2 üstəgəl 2-ni yazmışam. 2 üstəgəl 2 Apple cihazında 4, Windows cihazında 5 qaytara bilməz. Yəni hər ikisində alqoritmin qaytardığı cavab müəyyən olmalıdır və bir qiymətli olmalıdır. Yəni kompüterdən cihazdan asılı olaraq bu qiymət dəyişməməlidir. Aydındır? Okey mi? Başa düşdünüz? Səsim gəlir mi? Hayır, Bəli, hayır. bəli. Sonra üçüncü kütləviliyi xassəsidir. Kütləvilik nədir? Hər hansı bir məsələni həll etmək üçün yazılmış alqoritm bu məsələnin başlanğıc qiymətlərindən asılı olmayaraq həmişə düzgün cavab qaytarmalıdır. Yəni bu nə deməkdir? Mən A plus B-nin qiymətini tapan bir alqoritm yazmışam. Okey. A plus B. A-nın qiymətinə verirəm. Yəni başlanğıc qiymətdən asılı olmamalıdır. A-nın qiymətinə verirəm 1. B-nin qiymətinə verirəm 2. Cavab neçə olmalıdır? 3 olmalıdır da, düzdür? Sonra A-nın qiymətinə 4. B-nin qiymətini 7 verəndə cavab neçə olmalıdır? 11 olmalıdır da, düzdür? Amma Evet. bu 1 ilə 2 verəndə 3 qaytardığı halda 4 ilə 7 verəndə heç vaxt 8 qaytarmamalıdır. Yəni bu nə deməkdir? Siz bir proqram düzəldirsiniz. Bu proqram götürür, proqrama salam yazanda işləyir, amma sağ ol yazanda işləmir var. Bu, və yaxud da hər hansı bir proqram düzəltmişik, proqramın içərisində bir çat var. Çatın içərisində video mesaj göndərəndə video mesaj gedir. Amma audio mesaj göndərəndə, məsəl üçün, bu dəfə text mesaj gedir. Və yaxud da hər hansı bir error çıxırsa, bu alqoritmin kütləviliyi xassəsinin pozulduğu deməkdir. Yəni, giriş verilənlərin nə olursa olsun, yazılmış alqoritm bütün hallarda eyni cavab qaytarmalıdır və doğru cavab qaytarmalıdır. Yəni, burada da çox qəşəng bir nümunə verim. Dər kvadrat ənliyi həll etmək üçün bir alqoritm yazıbsınız, fərz eləyək. Və A-nın, B-nin, C-nin ixtiyari qiymətində bu doğru cavab qaytarmalıdır. Aydındır? Kütləvilik budur. Yəni eyni tip bir məsələni həll etmək üçün yazılmış alqoritm məsələnin başlanğıc qiymətlərindən asılı olmayaraq həmişə doğru cavab qaytarmalıdır. Məsəl üçün tək və cüt ədədləri yaz deyirik. Əgər 2 yazanda deyirsə ki, bu cüt ədəddir. 4 yazanda deyirsə tək ədəddir. Deməli bizim alqoritm düz işləmir. Aydın da kütləvilik xassəsi pozulub. Nə olur olsun bu 4 və yaxud da 5 qaydanı pozmaq mümkün deyil. Pozsaq əgər 100% alqoritmimizdə boşluq yaranacaq.
Aydındır. Sonra nəticəlilik və sonluluq xassəsi. Bəli. Bu arada bu 4 xassəni, 4-5 xassəni, 5 xassəni mütləq bilməlisiniz. Yəni bir proqram yazmağa başlayanda var, proqram yazmağa başlayanda ilk özünüzə sırazı kodları yazdıqca bu 5 xassəni o qədər əzbər bilməlisiniz ki, yəni o belə deyirlər, o yuxudan oyadan kimi soruşsalar bu 5 xassəni deməlisiniz. Proqramlaşdırmada bəzi qaydalar var ki, OE prinsipləri var, solid prinsipləri var, OWASP prinsipləri var. Bunları bir proqramçı kod yaza-yaza əzbər bilməlidir ki, burada mən nə istifadə eləyəcəm, nə cür istifadə eləyəcəm. Aydındır? Yəni bunu yazsam doğrudur mu yoxsa yox? Hansı qayda pozulur? Yəni bəzi doktrinlər var ki, o doktrinləri gözləməyə məcbursuz. Aydındır mı? İki, dördüncü nəticəlilik və sonluluq. Bu nədir? Deyir ki, alqoritm sonlu sayda addımdan ibarət olmalıdır. Düzdür? Birincidə dediyimiz kimi də diskretliyi, düzdür mü? Doğrudur. İki, sayı Bəli. lardan ibarət olmalıdır. Bir, nəticəlilik budur. Alqoritm sonlu sayda addımdan ibarət olmalıdır. Və yəni bu nə deməkdir? Məsələn, 5 addıma bitəcək bu alqoritm. Bu alqoritm 6 addıma bitəcək. Və nə olursa olsun, məsələnin həllini tapmalıdır. Yəni, məsələnin həllini tapmalıdır deyirik. Bəzən, yəni tutaq ki, biz indi proqramlarda görəcəyik. Öz proyektlərimizdə görəcəyik ki, alqoritm yazmışıq, əla işləyir, amma bəzən error verir. Bu bir siz nədir? Nəticəlilik və sonluluğun pozulması deməkdir. Yəni alqoritm əgər proqramda bir error varsa, o error üçün də bir cavab qaytarmalıdır. Deməlidir ki, proqramda xəta baş verdi. Da proqram çökməli deyil. Aydın da olur ya, bəzən proqramları açırsan, proqramda xəta olur. Proqram açılan kimi bağlanır və yaxud da xəta verir, error verir. Aydındır? Bu olmamalıdır. Nə olursa olsun, alqoritm cavab qaytarmalıdır. Bu arada proqramda xəta var, özü belə cavabdır. Yəni başa düşdüyünüz, yəni nəticədir. Ona görə, yəni siz düşünməyin də, ayda burada error var. Mən ona görə indi biz try catch exception'lar keçəcəyik də, şeyləri, xətaların tutulması və s. Yəni burada məsələ nədir? Situasiya nə olursa olsun, alqoritm həmişə cavab qaytarmalıdır. Və cavab qaytardığı cavab da ifadəli olmalıdır və sonlu sayda addımdan sonra da alqoritm bitməlidir. Okey? Sual var? Eyvah. Tamam. Burayla bağlı sual yoxsa nə olur olsun bu 4 qaydanı və yaxud da 5 qaydanı bilməyimiz mütləqdir. Sonra növbəti məsələ, indi mən burada rekordu bağlayıram bir dənə. Alqoritmi təsvir etmək üçün bir neçə üsul var. O üsullardan biri alqoritmi, daha doğrusu əsasən 3 üsul var. Bir, dördüncü üsul ki, proqramdır. Ona görə biz deyirik ki, alqoritm. Bir, mətn şəklində. Baxın, mətn şəklində alqoritmlər budur. Məsələnin qoyuluşu, ilkin verilənlərin yoxlanması, məsəl üçün deyirəm, A ədədini daxil et, B ədədini daxil et, sonra A-nın qiymətini yoxla, B-nin qiymətini yoxla. Baxın, bu mətn şəkli. Yəni görəcəyim işləri addım-addım izah edəm. Okey. İkinci blok sxemlər. Blok sxemlər bunlardır. İndi burada göstərəcək. Blok sxemlər bunlardır. Aydındır? Blok sxemlər vasitəsilə. Üçüncü cədvəllər vasitəsilə, yəni belə deyim də, qraf şeylər düzəldirik, tablolar. Tablolarda bildiririk ki, A-nı ifadə elə, B-ni ifadə elə. Dördüncüsü proqram şəkli. Amma bizi maraqlandıran blok sxemlərdir. Çünki bu günləri çox populyar istifadə olunan üsullardan biridir. Bu kodları görmüşsünüz, əgər proqramlaşdırma haqqında belə deyim də, araşdırma edibsizsə, belə bir şeylə qarşılaşmalısınız mütləq. Qarşılaşıbsınız heç belə bir şeylə? Yani üniversitede dersler zamanı bu tipini yazırdık, yani gösterirdiler bize. Əla. Vahid bəsən? Vahid sən? Xeyr, xeyr, Okay. xeyr, qarşılaşma. Bunun adı blok sxemdir. Və bunun her birinin ayrıca mənası var. Bu blok sxem, yani kvadrat, əməliyyatla, yani riyazi ifadələri bildirir. Bu romb, şərtləri bildirir. Bu dövrləri bildirir. Bu hər hansı bir prosedurları, yəni bu nədir? Bu ola bilər ki, qabaqcadan təyin edilmiş metodlar olsun, bu ola bilər ki, qabaqcadan təyin edilmiş obyektlər olsun və s. Bu giriş çıxışı bildirir. Yəni o skaneri və yaxud da print line-ı bildirir. Bu startı bildirir, yəni başlanğıcı bildirir və yaxud da sonu bildirir. Giriş çıxış.
Okey, bu isə çap etməyi bildirir, yəni print etməyi. Nəticəni çap olunmaya, yəni nəticəni print etməyə baxır. Aydındır? Okey. İndi gəlin belə eləyək. Bunun vasitəsilə bir dənə sadə alqoritm yazaq. Alqoritmi bir çox şeyin içində yazmaq olar. Mən ən çox Dravaio'dan istifadə edirəm. Start oldum. Start olduqdan sonra registrasiya, burada start deyə vurduqdan sonra registrasiya falan istəyə bilər. Registrasiyanı tamamlayaraq belə bir şey açılır. Okey. Və bunun məqsədi nədir? Bunun məqsədi mənim sadə blok sxemlər qurmağım üçündür. Gəlin bir dənə ilk olaraq sizə Google Drive'dan diaqram göstərim. Məsəl üçün biz proqram yazanda buna nə üçün ehtiyacımız var? Məsəl biz proqram yazanda böyük proyektlər falan işləyəndə, məsəl üçün ilk olaraq onun diaqramlarını yazırıq. Diaqramlar belədir. Gəlin belə eləyim bunu. Sağ klik eləyirəm. Bu Google Chrome-a düşür də. Daha doğrusu Google Drive-a düşür. Sağ klik eləyirəm. Drive-ı içərisində açıram. Bu açılsın. Baxın. Nə baş verir burada? Deyir ki, bu nədir? Face detection. Face, yəni üzü detekt eləməkdir. Üz tanıma deyək. Üz tanıma sistemi şirkət üçün hazırlayırdıq. Deməli, burada sadə bir şey var. Birinci, sadə formada addımlar verilib. Kameranın açılması və şəklin çəkilməsi. Sosu Google-un ML Kit Face Detection kitabxanası üzrə ilə üzün təyin edilməsi. Təyin edilən üzün kəsilərək götürülməsi. Götürülən üzün piksellərlə tensor image belə deyim də formatında FaceNet 512 adlı neural network-ə verilməsi, üz izinin çox ölçülü fəzada analiz edilməsi və nədir? Embedding adlı 512 ölçülü format array tipinin koordinat vektorlarının qaytarılması və son. Bu face detection üçün istifadə olunacaq və yaxud gedəcəyimiz flow-dur. Bu isə həmin o proqramın, bu arada bu real proyekti, həmin o proyektin blok sxemidir, addımlarıdır. Bunu biz niyə yazırıq? Bunu ona görə yazırıq ki, sabahları bizdən sonra gələn developer və yaxud da bizdən paraleldə bizdən işləməyə gələn komanda yoldaşımız bilsin ki, mən alqoritmi necə planlamışam. Çünki bəzi proyektlər var ki, sırası bitmir. Aydındır. Onun üçün arxitekturaya ihtiyacımız var. Məsəl üçün mən bu kodu yaza bilərəm. Paraleldə mənə komanda yoldaşı verə bilərlər. Mən oturub o komanda yoldaşımı izah edəcəm ki, bunu bunun üçün qoydum, bunu bunun üçün qoydum. Ona görə mən ilk olaraq arxitekturu hazırlamalıyam ki, bax bu yolu izləyəcəm. Tamam? Və bunu qurduqdan sonra kodlaması çox asandır. Çünki əgər beynində blok sxemi qurubsansa, kodlama asandır. Bu blok sxem belə deyim də məntiqimizi isə artırmaq üçün biz bugünə qədər yazdığımız məsələləri blok sxemlərlə həll eləməyə çalışacağıq. Okey? Və verəcəyim tapşırıqlarda əksər halda birinci olaraq həll eləyəcəksiniz siz blok sxemdə, sonra kodda. Yadınızda saxlayın, birinci blok sxem çəkilir. Yəni alqoritm qurulur, sonra kod. Bəzən təzə başlayan yoldaşlarda mən bunu görmüşəm. Birinci olaraq kodu yazırlar. Sonra gedib alqoritmi yazırlar. Yəni onun heç bir faydası yoxdur. Alqoritmi zaten sonradan yazacaqsınızsa mən neynirəm sənin o yazdığın kodu? Daha doğrusu kodu yazıbsanız alqoritmi və neynirəm? Zaten alqoritmin məqsədi koddur da, kodlamaqdır. Mən artıq kodlamışamsa nə gərək var? Yəni kodlayıb bitirmişəmsə alqoritmə nə gərək var? O toydan sonra nağaraya bənzəyir də bu. Aydındır? İndi gəlin, verilən ədədin tək və yaxud da cüt olduğunu göstərən bir dənə proqram yazaq. Hazırsız? Tamam. Okey. Bunun için ne inirəm? Boş bir dənə boardum var. Yazıram ilk olaraq üstüne iki dəfə klik edib bir dənə bura tekst əlavə edirəm və yaxud da bir dənə tekst əlavə edirəm və bu teksti gətirəm yuxarı qoyuram. İçərisinə girirəm və yazıram ki tək və cüt ədəd. Okey. Burada sola sağa çəkib böyüdüb kiçildə bilərəm. İlk olaraq start qoyacağım. Başlanğıc nöqtəsi. Başlanğıc nöqtəsi budur. Bayağı şəkildə göstərdiyim. Okey. Yazıram. İçərisində iki dəfə klik edirəm. Yazıram. Start. Okey. Sonra ikinci olaraq istifadəçiyə mən deməliyəm ki, ədədi daxil edin. Okey. Ona görə mən bir dənə output, yəni çıxış verirəm. Yazıram ki, ədədi daxil edin. Okey. Tamam mı? Sonra bu ilə bir istifadəçi ədədi daxil edin mesajını çıxardacaq. Növbəti etapda istifadəçi ədədi daxil edir. Onun üçün bir dənə də belə bir şey var. Deməli,
Okey, bu formada istifadəçi ədədi daxil edir. Yazıram ki, int i. İnt yazmaya da bilərəm və yaxud n yazıram. İstifadəçi bu blok output'dur, bu input'dur. Baxın, yəni bu nə deməkdir? Bu o deməkdir ki, şeydir, deməli mənim burada istifadəçidən skan eləyəcəm da bu n-i. Aydındır? Okey mi? Yəni istifadəçidən alacağım bu n-i. Okey? İndi nə edirəm? İstifadəçi n-i daxil elədi, düzdür? İndi mən bunun tək və yaxud da cüt olduğuna baxmalıyım. Deməli, mənim ehtiyacım var şərtə. Burada rombo qoyuram. Rombo qoyduqdan sonra yazıram. N mod 2 bərabərdirsə 0-a. Və rombun içərisindən bu arada burada oxlar var. Gəlin o oxları da göstərək. Starttan sonra starttan bir dənə ox çıxır, gəlir, daxil olur bura. Sonra buradan bir dənə oxlar alqoritmin axış istiqamətlərini göstərir. Buradan bir dənə ox çıxır, bura daxil olur. Okey. Və buradan da nə edirəm? Bir dənə ox çıxardıram, daxil edirəm bura. Tamam? Okey mi? İndi növbəti məsələ nədir? Növbəti məsələ bundan, baxın bu şərt operatörü. Da şərt operatorundan iki dənə ox çıxacaq. Bu oxlardan biri deməli gələcək bu hissiyə. Yazacaq ki, deməli true ox çıxırsa, əgər true üçün ox çıxırsa, yəni bunun üstünü iki dəfə klik edirəm. Baxın düz mərkəzdən yazıram. True və yaxud da 1-0 da yazmaq olar. Tamam. True ox çıxırsa nə baş verir? Yazıram ki, dırnaq içərisində cütdür. Okey. False ox çıxırsa, yəni bunu da nə edirəm? Bir dənə gətirəm, bura əlavə edirəm. Əgər ox false çıxırsa, okey. Dırnaqda yazıram nə? Təkdir. Okey. Tamam mı? Burada yazıram onda nə? False. Bunda kiçik hərflə yazar. Okey. İndi alqoritm start olub. Baxın, alqoritm başlanğıcı var. Start olub. Sonra gəlib ədədi daxil edib. Sonra ədədi daxil edib mesajını verib. Sonra ədədi alıb burada məndən. Ədədi alandan sonra ədədin 2 olan modunu tapıb. Əgər ədəd 2 uğurla bölünübsə, yəni 2-yə bölünməsinin alına qalıq 0-dırsa, true deyir və cütdür deyir. Əks halda false deyir. Və hər bir alqoritmin başlanğıcı və sonu mütləq olmalıdır. O 5 xassədən biri, düzdür? Bu da nədir? Alqoritmin sonudur. Alqoritmin sonunda nə olur? Bunu gətiririk, əlavə edirik bura. Buradan da tuturuq, gətiririk bura. Okey, bu birinci. İkincisi, hər bir alqoritm dedi ya, sonu olmalıdır. Doğrudur. Bu da ikincisinin sonu. Deməli, nə olur? Nə olursa olsun alqoritmim nəticə qaytarılmalı və sona getməlidir də bir sözlə. İndi burada bir şey var. Ha. Delete eləyək. Tamam. Okey. Bu formada. Baxın, bu mənim tək və cüt ədədlərimi tapan alqoritmdir. Deməli, yuxarıdan aşağıya oxuyaq. Bu arada bu ox yaxşı oturmuyor. Bu oxudu nə yaxşı düzəldi. Yuxarıdan aşağıya oxuyaq. Start oldu. Ədəd daxil edin mesajını verdi mənə. Mən ədəd daxil etdim n ədədi. N ədədini daxil edəndən sonra şərtə baxdı. Əgər n-in 2-yə bölünməsinə alınan qalıq 0-a bərabərdirsə, cütdür yazır ekrana və sona gəlir. Sona da bura onda yazırıq son. Okey. Əks halda false-dursa nə baş verməlidir? Təkdir mesajını verməlidir və gəlməlidir sona. Aydın oldu? Bu nədir? Verilən alqoritmin deməli blok sxemlər vasitəsilə tətbiqidir. Yəni verilən ədədlərin blok sxemlər vasitəsilə nə idi? Təsviridir. Sual var mı burayla bağlı? Hayır, yoktu. Aydın oldu sizin için? Ben. Aydın olduysa Verdim. onda gəlin bir dənə məsələ verək. Mən deməli məsələm nə olsun? Məsələ bundan ibarət olsun ki, sadə məsələ olsun. Deməli, verilən bir ədədin 5-ə bərabər olub olmadığını tapan proqram yazaq.
Tamam. Sual aydın mı herkese? Okey. Sual aydındırsa saxlayıram. Harda çətinliyi seçdi soruşun. Dravayodan başlayaq yazmağa. Sizdən bu xemi qurmaq istəyirəm. Ev tapşırığınız da budur. İlk dərsdən bu günə qədər keçdiyimiz alqoritmlərin blok xemini qurmaq. Aydındır? Çünki bu mütləq lazımdır. Hal-hazırda sizin üçün mənasız gələ bilər, amma gedib işləyəndə görəcəksiniz ki, nə qədər lazımdır. Bu arada məsələ həll edərkən əgər siz on blok sxemini qurmuşsunuzsa artıq o məsələ bitmiş sayılır. Niyə? Çünki kodlama çox asandır. Əsas məsələ nədir? Yolu tapmaq, doğru addımları qoymaq. Aydındır? Okey? Bəli. Tamam. Onda buyurun başlayın. Proqramı işləməyə ihtiyacı yoxdur vay. Site dravayon.com daxil olsan ora sizin ekranı Bizde de konuş. paylaş. Yazsam dravayon. Yok, I-O. Input, output. Aha, rekord edelim. Sual neydi Semra? Bir program yazdık, onu 5'e beraber integer daxil edin. Yani 5'e beraber olup olmadığını yokluyorum. Mükemmel. Okey, buyurun. Sual neydi bir de özür dilerim diyebiliriz. Beşe beraber olan. Bir dənə ədəd daxil etsin. Verilən ədədin 5'e bərabər olub olmadığını tapan alqoritm. Hadi. Aha, əla. Deməliyim siz izah edin. Burada startı yazmışam. Sonra
ədəd daxil eləmək istəmişəm. Biri A ədədi. Bəli. Əgər A 5-ə bərabərdirsə, true qolundan yəni davam edəcək. Əgər deyilsə, false olaraq və 5-i sonda bərabəri düz yoxlamayıbsınız. A-ya 5-i mənimsədibsiniz orada sadəcə. bəs necə eləməliyəm? 2 bərabərliyinə. Necə? 2 dənə bərabərliyinə yadınızdan Aha. çıxıb. O Yo, yadımda sadece onu burada da elə yazmalı olduğumu her bilmirdim. yerde elədi. O operatordu. Yani yo, elə niyə elədiniz? Ctrl Z eləyin. Elə niyə elədiniz? Ctrl Z. Ctrl Z. Bir dənə də. Oldu. Bir dənə də. Bir dənə də. İndi iki dəfə onun üstüne yazın, üstüne iki dəfə klik eləyin. Okey. Yazın. Okey. Aydın da. Bu arada o düğün nöqtələrindən bərkitmək lazımdır oxları. Bunu evdə qurdu Burada. etsiniz. Bəli, oxları düğün nöqtələrindən digər bloka bərkitmək lazımdır ki, aşağı yuxarı hərəkət elətdirəndə o da hərəkət, yəni belə deyim də digəri ilə gəlsin. Aydındır? Yəni ox bir fiqurdan çıxıb digər fiqura keçməlidir. Proqram da sonda da gəlir nə olur? Sona gedir. Yəni mənim dediyim nədir? Baxın budur. Mənim dediyim. Bura baxın. Mən bunu hara aparıram, saparım. Ox onu izləyəcək. Fikir verirsiniz. Onu necə eləmişsiniz? Onu baxın. Oxu buradan çıxartdım. Gəlin bunu göstərim. Məsələn, baxın bu da onun kimidir. Necə olur? Bunun düyün nöqtələri var. Bir dənə fikir verin.